ABŞ-dan Ukraynaya dəstək gəldi. Pentagon rəhbəri Lloyd Austin-lə Ukrayna Müdafiə Naziri Andrey Tran arasında telefon danışığı baş tutub. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb. Lloyd Austin Rusiyanın son hərəkəti ilə bağlı narahatlıqlarını bildirib və Donbas və Kırımda davam edən Rusiya təcavüzü qarşısında Ukraynanı dəstəkləməyə hazır olduqlarını deyib. Pentagon rəhbəri qeyd edib ki, Rusiya təcavüzü artacağı təqdirdə ABŞ Ukraynanı tək qoymayacaq və Kremlin bu ölkəyə qarşı təcavüzkar istəklərinin reallaşmasına imkan verməyəcək deyə nazirlikdən bildirilib.